Hər vaxtınız xeyir olsun. Təcili satılan 3 otaqlı kürsülü həyət evi çəkib təqdim edirəm. Cəmi 46 min manata. Cüzi endirim nəzərdə tutulub. Qeyd etdiyim kimi çox təcili satıldığı üçün bu qiymətə qoyulub. Əvvəl bu evin qiyməti 55 min manat idi. İndi ev yəsinə pul lazımdır deyənə 46 min manata endirib. Cüzi endirim olacaq. Çox endirim nəzərdə tutulmuyub. Yerləşir Xırdalan şəhərində 4 saylı məktəbin tam yaxınlığında. 4 saylı məktəbə 100 metrlik məsafədə yerləşir. Mətbəx hissəsi, buradan keçək yataq otağına. 3 otaqdan ibarətdir. Çox təcili satılır 46 min manata. Tam təmirlidir. Hündür və quru ərazidə yerləşir. Sənəd qiymətləndirmə sənədi, qaz, su, işıq alan adamın adına asan terminalda keçirilib veriləcək. Əlaqə nömrələrimizlə əlaqə saxlayın, gəlin, baxın. Tam təmirlidir, görürsünüz. 3 otaqlıdır, təcili satılır, qeyd edirəm bir də. 46 min manat cüzi endirim olacaq. Sağ olun.